Salam aleyküm gənclər. Hələ də Zaqatalada'yıq. Bura meydandır aşağıda. Bura təhlükəsizliyin binası. Gedəcəyik Rus kilkəsinə. Burada Qaladüz. Həmin 114 pləkən olan yer. Gedək sizə Rus kilsəsini göstərəcəm. Köhnə Rus kilsəsi. Gəldiniz, bu pləkənlər qaldı sağ tərəfinizdə. Bu arayla yol gedir. Düz. Buranı gəldiniz. Sağ tərəf yol gedir qalaya. Biz düşəcəyik burdan aşağı Rus kilsəsinə. Bax, bu qabaqda gördüyümüz Rus kilsəsidir. Ayaq saxla, git. Aa, nə qəşir. O vaxt var, dedi, sizin qıdınız var. Mən bağışlıyorum, blok göstereyim. Mən gələk sizə işte blok yapabiliyorsunuz. Hı? Durur torbanla diye No idea. Ah, Rus kilsəsi. Ah, belə yəni uçulub dağılıb, baxımsız. Ay, üstündə xaçları görəcəksiniz. Ay, üstündə xaçlar. İçinə girək, içi qaranlıqdır, ona görək nə görsədir. Qaponsa bağlıdır. Göstərim hər yerini. Belə bir yerdim. Belə bir yer. Oradan da bir dən göstərəcəm buranı. Hoppa. Gə oradan da bir dən qalaq, oradan da bir dən baxaq ora. Tura. Qalaq köhnə qaladır. O strateji qaladır da. Görsən araları, tüfəng qoymaq üçün olan yerləri. Oraya indi elə bil ki, pulla girə bilirsən. Amma yəni indi işləməyəcək də, bayram günüdür, həm də axşamdır. Aha, gəldik buradan. Bu uca qalaya gedən yoldur. Sağ tərəfimizdə qala. Bu
Burdan belə fırlanıb nurlan pləkəndən düşər yaşa. Gəl. Heç bilmirəm. Rəhmin qalançıdır. Tarix mədəniyyət qoruğu. Ya burada gəlib girib gəzə bilirsiniz, amma indi bayram günüdür. Belə. Baxın, orada uzaqda asma körpü görsənir. Ora aşağı bayaqlar çəkilsə başladığımız yerdir. Bax, burada qaldır. Bu tərəf meydana gedən yoldur. Buradan aşağıdan sağa da meydana gedən. Yox, üzr istəyirəm. Bura parka gedən yoldur. Bu biləkənlərin düz çıxıb keçirsiniz. Heydər Əliyev parkına gedirsiniz. Bu biləkən aşağı.